Azərbaycan xəstəxanalarında yer çatışmazlığı yaranıb və durum təhlükəli həddə gəlib. Bunu Azadlıq Radiosunun müsahibəsində ictimai fəal uroloq həkim Vasif İsmail deyir. Xəstələnmiş insanların xəstəxanaya aparılmasında indi çox ciddi gecikmələr meydana gəlir. Yəni 5 gün gözləyən insanlar var. Hətta təcil yardım gəlib bunu götürə bilmədiyi üçün evində vəfat edən insanlar da var. Ən əsas məsələ süni tənəffüs aparatlarının sayıdır. Süni tənəffüs aparatlarının hamısı dolub bu dəqiqə. Vasif İsmail bildirir ki, koronavirus üçün ayrılmış bütün xəstəxanalar dolub, başqa xəstəxanaları isə koronavirus üçün açmaq o deməkdir ki, başqa xəstəliklərdən əziyyət çəkənlər tibbi yardımsız qalacaq. Tibbi ərazi bölmələri İdarə Etmə Birliyi Təbibin Mətbuat Xidmətinin rəhbəri Rəvanə Əliyeva Turan agentliyinə müsahibəsində durumun tezliklə düzələcəyinə ümid etdiyini deyib. Nazirlər Kabinetinin qərarı var, evdə təcrüb qaydaları ilə bağlı simptomsuz şəxslərin və yaxud yüngül simptomların. Amma hələ ki, təsdiq olunmayıb, yaxın günlərdə təsdiqi gözlənilir. Yəni, bu da bizə boş çarpay yerlərinin artmasına əlavə, yəni ki, dəstək olacaq. Bakı sakini İntiqam Rüstəmov Azadlıq Radiosuna deyir ki, bir qohumunu həkimlər gəlib vaxtında aparmayıblar. İyunun 8-i keçinib. Gəlib çıxmada adamın da qızdırma qalxdı şiddətləndi. 2 saat gətirdilər, təbii ki, birinci gün yol açılandan sonra, karantin götürüləndən sonra bir sahəli şəhər klinik xəstəxanasına gətirdilər, 2 saatdan sonra vəfat etdi. Sonra mən həmən ailədən dünənləri ana yaxma götürüblər, qızdırmalar qalxıb, aparmayıblar, karantinə də götürmürlər, deyir, yerimiz yoxdur, aparmayıblar. Azadlıq Radiosunun adının çəkilməməsi şərti ilə danışan bir vətəndaş deyir ki, 61 yaşlı anasını xəstəxanaya aparmırlar ki, yer yoxdur. Pozitiv çıxıb, həkim gəlib, analiz verib, pozitiv çıxıb, oturub evdə, yer yoxdur heç yerdə. Öskürür, narahatdır. Bu günləri valideynlərin bütün özəl klinikalara, dövlət xəstəxanalarına müraciət edib, heç kim tomoqrafiya eləmir onlara. Heç olmasa anamın tomoqrafiyası olunmalıdır, baxmalıdır ciyərlərində nə var. Valideyindir, yaşlı insandır, həyəcan keçirdir. Biz qarşımıza çıxan Bakı sakinlərindən soruşmuşuq ki, xəstəxanalarda yer çatışmazlığı ilə üzləşirlərmi? Yaxınlarda belə iş yoldaşlarımdan belə deyirlər ki, xəstəxanalarda yer yoxdur. Artıq Bakı şəhərində rayonlarda güya balinsalar xüsusi xəstəxanalar açılır. Yəni bu haqda demək olar ki, biz hər gün bu haqda danışırıq. Amma inanmıram ki, olmasın. Amma olmalıdır. Nə var ki? Cəmi 10 milyon əhali var, onun xəstəsi nə var? Mən inanıram, çünki iş yoldaşımın yaxın qohumu rəhmətə gedib, onun üçün inanıram. Yəni, eşitmişəm ki, yer yoxdur da, hazırda yüngül xəstələr evdə müalicə alacaq. Bizim bir tanışlar da var, atletlər kəndində olanlar da var, yəni koronavirus xəstəsindən çıxanlar, yəni onlar da məlumatına görə, yəni burada yerlər dolub artıq, artıq xəstəxanada, yəni atletlər kəndində belə yeri yoxdur. Azərbaycanda koronavirusa gündəlik yoluxma halı 400-ə yaxınlaşır. Bəzi tənqidçilər hesab edir ki, yoluxmanın artması karantinin nisbi yumşalmasından sonra müşahidə olunmağa başladı. Mayın 1-dən Nazirlər Kabineti karantini yumşaltmaq barədə qərar verdi, kafe, restoran və ticarət mərkəzlərini açdı. Hökumət qərarını əsaslandırarkən bildirdi ki, yumşalmaya qərar verərkən virusun yayılma sürəti xəstələrin sağalma dinamikasını nəzərə alıblar. Amma indi yayılmanı azaltmaq üçün həftədə bir neçə gün sərt karantin qaydaları tətbiq edir, insanların küçəyə çıxmasını bir dəfəlik yasaqlayır.